Əziz dostlar, Ulusun bugün Lahıçdadır. Bu oğlum mənim, adam tişdi biləmir. Dəqiq. Minnoş, indi mən tişdiyə. Uzun, dar küçələr, qədimi bir məkan, sehirli daşlar, gördüyünüz taxta qapılar, bir çox detallar bizə yalnız və yalnız Lahıcı xatırlada bilər. Doğru təxmin etdiniz. Lahıcda başqa nələr var? Bu bağ, bu bostan və bir də bu taxta qapı. İllər keçsə də dünyanın bütün kəndlərində yəqin ki, eyni mənzərədir. Eyni quruluşdur, eyni dövrandır. Bəzən dağda olduğu kimi qalır, bağda olduğu kimi qalır. Və bostanlar da yaradılır, əkilir, biçilir. Amma çox dəyər verdiyimiz, çox sevdiyimiz insanlar bir zaman gəlir ki, həyatımızda olmur. Bu küçələr, bu divarlar, bu daşlar mənə nənəmi, babamı və onların yanında keçən uşaqlığımı xatırladır. Çox təəssüf ki, mən artıq böyümüşəm, onlar isə məndən çox uzaqlardadır. Artıq onlar dünyalarını dəyişiblər. Hər birinə Allah rəhmət eləsin. Və belə bir məqamda insanın bəzən sözü boğazında düyünlənir. Odur ki, dostlar, bu söhbəti burada bağlayırıq və biz Lahıcın başqa görməli yerlərinə gedək. Adım Raci. Raci mənim, çox gözəl. Artıq bu gənc nəsil, yaşlı nəsilə biraz çox az rastlıyır. Allah sizə uzun ömür versin. Çox sağ olun. Həqiqətən Lahıca gələndə çox xatirələrim oyandı. Onlardan biri də bir yaşlı nəsli görmək mənə çox xoş oldu. Mən burada belə bir məkan var. Vaxt var biz bunu evin içində görürdük bu əşyaları. İndi evin çölündə görürük. Bir mənzərə kimi, bir dekor kimi. Bu necə oldu bu forma yarandı, bu onlar ərsəyə gəldi? Bu boyda televizor sizin evinizdə idi yoxsa? Xeyr. Bunlar hamısı deyir, hər evdə bu televizordan, radiodan, hamısında olub. İndi bura gələnlər deyir, bizdə də var bundan. Deyirəm, bütün evlərdə olub bu. Mən özüm misal üçün buxalter işləmişəm. Bu maçinkada işləmişəm. Bunların hamısında hesablama maşınlarıdır bunlar. Bu özümünkidir misal üçün. Qalanlar misal üçün radio bizimkidir. Televizor var bizimkidir. Qalan şeyləri qohumlar evdə qalıb neyniyəcək, aparıb tullayacaq. Gətirin qoyun bura, deyim, gətir qoy da. Belə əşyalara, bu antik əşyalara baxanda sizdə nə hisslər yaranır? Yəni gənc nəsil buna gələndə sadəcə şəkil mi çəkdirirlər, yoxsa bir duyğusu olur? Hə, soruşurlar, bax, nə gözəldir, nə qəşəkdir, deyirəm, belədir. Bunu deməli, əsas mənim oğlum hərbidə işləyirdi, Naxçıvanda qulluq eləyib. O pensiyaya çıxandan sonra gəldi buranı başladı qurmağa, düzəltdir yəni. Amma siz bunu mini muzey eləyə bilərsiniz. Hə, da indi belə qoymuşuq belə. Məsələn, illərini yaza bilərsiniz. Məsələn, bu telefonun ilini yaza bilərsiniz, maşınkaları, imza günləri eləyə bilərsiniz. Yəni siz bunu əslində gənclər, məsələn, diqqətimi çox çəkdi. Belə bir valı. Bunlar maqnitofon oldu. Maqnitofon, maqnitofon. Yəni həqiqətən bu dövr unudulmaq üzrədir. Bir çağ yenilənir, bir çağda batmaq üzrədir. Məsələn, digər vallıdır. Bəli, vallı, hə. Selenada işləyir. Amma bunların belə toz altında qalmağı sizi belə kövrətmir? Hərdən təmizləyirik, belə təmizləyirik, belə qalmır. Peki muzeylərə təklif eləyəsiniz, muzeylərə verəsiniz? Yox, vermərəm. Gələn deyir ki, bunlar satırsınız, deyirəm, yox, niyə satarım, mən bunu satmaram. Navalı biraz da üstünə artırarım belə. Misal üçün, bu kalkulyator indi yoxdur belə bir kalkulyator. Bir vurma, bunda vurma. Misal üçün 100, bu gərək silək bunu. İndi belə yoxdur bəzi yerlərdə. 100, 25. Vuraq misal üçün 1-ə, vuraq 10-a, vuraq 100-ə, 1000-ə, nə bilim belə.
Əvvəl misal o şotku Hə, oyunla işləyiblər cəmaət. Öyle uzun müddət çox çətinliklə. Bunlar çıxandan sonra biraz yüngülləşir. Sizcə bu əşyaların köhnəlməyi insanlar arasındakı bu duyğu əlaqələrinin azalmağına səbəb deyilmi? Məsələn belə deyim də, bir radio qulaq asanda, o radioda qulaq asdığımız mahnı insanlar arasında, ailə arasında bir bağ yaradırdı. Hamı eyni anda qulaq asırdı, Bəli, hamı bəli, eyni bəli. anda kövrəlirdi, Kövrəlirdi. hamı eyni anda süfrə başına. Amma indi siz demişkən, bu texnologiya artdıqca, bu əşyalar köhnəldikcə, elə bir duyğularımız da biraz köhnəldi. Düz köhnəlib. Misal mən oxuyanda, Bakıda oxuyurdum. Gəlirdi 5 mərtəbə vardı. Bütün lahaclılar gəlib orada toplaşırdılar Muhammed konsertinə qulaq asmağa. İndi o yoxdur. İndi hamısı telefonda, indi evə gəlirlər, misal söhbətə gəlirlər. Girən kimi Wi-Fi soruşur. Hə, otururlar, söhbət yaddan çıxdı. Düzdür. Hə, Mən görürəm ki, sənətiniz digər divarlara da sıçrayıb. bəli, Ya burada Vallahi- bir şüşə içində gül görürəm, su içindədir su deyəsən. içində. Bu mənə çox maraqlıdır. Bəs bu nə ideyadır da? Yəni bu ideya necə formalaşdı, necə yarandı? Onu oğlum bilir. Yəni onun biraz ideyası yaxşıdır. Sanki süni gülləri Suyun- suyun suyun içinə içi- qoyub canlandırıb. Hə, Sanki süyniliyə bir etiraz etiraz, səsini hə. artırıb. Çox maraqlı, həqiqətən əl işidir. Bir də burada çəki daşlarını Çəki görürəm. daşlarda, hə. Yəni pəhləvanlardan elə bir ki, bir simgə var Ha, divarlarımızda. orada misal üçün o köhnə qapan deyirdilər o Qapan. vaxtı. Hə, Ha, köhnədir. Onunla işləyiblər o vaxtı, uzun müddət işləyiblər. Misal üçün bu 200 qramdır qoysan bura 20 kilo çəkir orada. Misal üçün 5 kilonu qoysan 50 kilo. Baba, bir dənə də sualım var. Elə bir ki, bu tam oturacaqlı çəki daşlarının dövrü bitəndən tərəzimizdə də biraz əyilmələr baş verdi. Hər şey knopkalara keçəndən elə bir ki, biraz bir-birinə atmalar başladı insanlar arasında. Düz, Boşluqlar yarandı. düz söhbət. Yenə də onda o necə deyirlər, nə var idisə, daş dövründə, tunç dövründə, dəmir dövründə vardı. O şair demişkən, deyir qorxuram bir zaman gələ insanlar yaşayan insanlıq ola. Sizcə o dövrdə yoxsa? Yox, inkişaf eləyəcək, daha yaxşı inkişaf eləyəcək. Və diqqətimi çəkən sonuncu bir nüansa çox detallar var, amma ən çox da bizim burada dahilərimizi gördüm mən. Bəli. Həqiqətən həm duyğu yüklüdür bu mənzərə, həm də ki maarifləndirici bir yönü də var. Bizə Nizaminin, Füzulinin, Sabirin, Hüseyn Cavidin ki barada həqiqətən Hüseyn Cavidin bir söz yazmışdı. Deyir, mənim tanrım gözəllikdir, sevgidir. Mən həmişə bu sözlə yaşamışam. Həqiqətən belə adam tanrını bu yöndən qəbul edəndə, baxanda deyirsən ki, doğrudan da bu gözəllikləri yaradan insandır, insan da yaradan tanrıdır. Düz. Həqiqətən o tanrıya min şükür olsun ki, sizi kimi Çox sağ olun. və sizdən sonra gələcək nəsillər Çox var. sağ olun. Gənclər gəlirlər, bəziləri heç tanımırlar, kimlər soruşurlar, kimdir. Ancaq o keçmiş nəsildən olanlar baxan kimi deyir bu filan səs belə başlayırlar şeirlərini deməyə. Babadan soruşduq ki, baba bunu biraz aşağıdan eləyərdiniz, biz də yerlənər. Deyir, yox, o uşaq üçündür. Amma deyir, sizi də düşünmüşük. Aşağıda yerlənəcəyimiz var. Və mən həqiqətən elə aşağıdakı yerləncəyə getmək istəyirəm. Salam baba. Salam. Necəsiz? Yaxşıyam. Neçə yaşınız var? Mənim 79. Maşallah. Adınız necə idi? Rauf. Rauf müəllim. Lap yaxşı. Demək gəldik, bu mənzərəni gördük. Mükəmməldir. Yəni həqiqətən gəncliyin çox da başa düşmədik. Onların ən balacasının yaşı 50-dir. Ən balacasının şey var, çox var. Ən balacası ki tez çıxıb 50 yaşı var. Siz heç arada gəlib əşyalarla danışırsınız, yəni onların dilini anlayırsınız. Da dilini hamısı elə bizim devrimizdə olmayıb. 70-ci illərin də şeyləri də çox. Bir də mənə nə maraqlıdır, mən bayaqlarım babaya deyirdim ki, sanki baba o gənclər arasında soyuqlaşmış əlaqəni əşyalar arasında qurub. Daha da hamısı yaşayır bir-biri ilə də. Çox maraqlı. Bir də öz aranızda nəsə bayaq danışırdınız, çox da başa düşmədim. Umurun aboçu umurun, xoşum umurun. Film bir çəkin, umurun çəkirin.
Və yuftun əzmin sürübət və yuftun müştüftürün kişinin. İndi baba, zəhmət olmasa bunu bir də tərcümə elə. Dedim ki, Bakıdan gəliblər. Dedim, gəldilər, baxdılar, bu mənzərəyə baxdılar. Söhbət elədik biraz. Çox sağ olun. Çox təşəkkür edirəm hər ikinizə. Sağ olun. Və sizin timsalınızda bütün yaşlı nəsilə Allah uzun ömür versin. Çox sağ olun. Qardaş, siz də baxın, öyrənin. Sağ olun.